Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış bəstəkar Azərbaycanın xalq artisti Profesor Sevda İbrahimova bugün 83 yaşında vəfat edib. Sevda İbrahimova 1939-cu il noyabrın 28-də Bakıda anadan olub. O, əfsanəvi tarzən xalq artisti Qurban Primovun nəvəsi və görkəmli dramaturq xalq yazıcısı Mirzə İbrahimovun və piyanoçu Sara Primovanın qızıdır. Sevda İbrahimovanın milli və klasik musiqimizin inkişafında böyük xidmətləri olub. Bülbül adına musiqi məktəbini fərqlənmə diplomu ilə bitirən Sevda İbrahimova iki ali musiqi təhsili alıb. O, Azərbaycan Dövlət Konservatoriyasının fortepiano və bəstəkarlıq fakültəsini bitirib. Onun müəllimləri görkəmli musiqiçilər Mayur Brenner və Qara Qarayev olub. Allah rəhmət eləsin. Amin.